Bak görürsünüz bak. Bak Korkmaz Hüseyin o, bu Azersun'un sədri. Bak görürsünüz bak. Ve sizin yoldaşınız Maarif Məmmədov. Bak bu gördüğünüz, bak onun əl işidir. Belə əl işidir ki bu adam yani konkret olarak iş görməyə gəlmir. Bak baxın. Çiçap su da bu üfunət, iyi qoxu, bak bəl bak vəziyyətdə bak baxın. Görün bana nətər çıxır. Bak. Ama desə nətər qaynır, görürsünüz. Bak bak, bu da ikinci. Ama birincidir. Ama bu da ikinci. Bak bak. Bir binanın qabanda iki yerden su görün nətər qaynır. Təsəvvür edə bilməzsiniz bu dəqiqə üfunət, çirkab, iyi. Bax. Baxın, makan edəsən ətər qaynır, bax. Vampır, bax, Maarif Məmmədovun bunun geçirləri göstərdiyi diqqətdir, nə qarası diqqət və qayğıdır.